Fürsətdən istifadə edib mən çox ciddi bir məsələyə toxunmaq istəyirəm. Bir çox məmurlar tərəfindən əmək qanunları məcəlləsinin maddələrindən sui-istifadə halları çoxalır. Məsələn, qanunun 70-ci maddəsinin ÇE bəndi sanki bir alətə çevrilib. Misal çəkin, Ramiz Mehdiyev AMEA-nın inzibati orqana çevirib. Özünün pis və qisasçı idarə etmə sistemini AMEA-ya gətirib və bu çox pis əks effekt verir. Məsələn, Torpaşmınaslıq və Agrokimiya İnstitutunun direktoru, Azərbaycan Milli Elmlər Akademiyası müxbir üzvü Əlövsət Quliyev bülletində olduğu halda əmək qanunları məcəlləsinin həmin o 70-ci maddəsinin ÇE bəndi ilə tutduğu vəzifədən azad olunur. AMEA-da külli ixtiyar verilib keçmiş bir polis işçisinin əlinə, Ağasıyev Rasim adlı bir şəxsə.